Mikrofonu verin. 5 dəfədir bütün mikrofonları əlimdə. Verin mənə mikrofonu. Cavab versin, sakit olmayın. Yox, itələməyin. Verin imkan, mən sualımı verin. Abi, mənim imkan vermirlər sual verməyə. Təhsil Nazirliyinə şikayət eləmişə. Dünən Təhsil Nazirliyinin qəbulunda da olmuş. İmkan verin, sözümü deyim. Mikrofonu verin, sözümü deyim. Sakit, Tarix Fakültəsinin 4-cü kurs tələbəsi, ixtisasım regionşünası Kiçik Varamilə xan Ramizqızı, 023-cü qruptan. Özüm şəhid övladıyım, atasız böyüyən bir insanım. Bugünə kimi rüşvət heç vaxtı heç kimə verməmişəm. Yanvar ayının 17-ci Rusiyanın Kafkas tarixindən fəndindən imtihan vermişəm. Nəticələrim yaxşı olmalıdır. Bax, məqlət, məndən 70 manat pul istəyib müəllim. Və müəllim mənə deyib, sən mənə pulu verməsən, mən səni kəsəcəm. Mən kimə şikayət edəyim? Qaynar xəttə zəng eləmişəm, qəbula getmişəm, Gültəkin Hüseynovanın qəbulunda olmuşam, kuratorla bugün danışacaq, mart ayında cənab nazir müavin qəbulunda olacaq. Nə oldu? Heç bir nəticə yoxdur. 25 nəfərin 12 nəfəri kəsilib. Nəyə görə? Cavablar göz qabağındadır. Nə vaxta qədər bu rüşvət qorluğu olacaq? Nə vaxta qədər? Tarixi kafedrası mənim, Aynur Axanım. Mən kimə şikayət edirəm? Xaric olunub bərpə eləmişəm. Kömək eləmişəm, özlə bilir. Siz kömək eləmişəm, amma siz işləyəm, kömək eləmişəm. Kömək eləmişəm, kömək eləmişəm, ölümünü tutaşıq. Yer qurbalı 15-dir, 25 əfəl 12-dir kəsindir. Birinci 15 keçəb qaydası var. Burada proyektorda da işlək etdik, qanırda. 10 nəfərdən çox kəsər kimi komisiya işləyir. Ki, niyə burada çox adam kəsilir? Səbəb nədir? Bu bir. İkinci, sən pul versəydin, qiymət alar. Axı, mənim öz oğlum var, niyə mən pul verməliyəm? Axı, niyə mən pul verməliyəm? Mən oxumuşam, gecə yatmayıb oxumuşam, niyə mən kiməsə pul verməliyəm? Sən diqqətlə bulaq, burada sənə şimdi tələbələr də var. Diqqətlə bulaq. Sən bir dəfə ərzə yazmışsan ki, mən işimi ilə yoxlayacaq. Vermişəm, kafedranın başqa müəllimi yoxlayıb. Hansı müəllim, hansı müəllim, müəllimi kimin sayağına verəcək? Haki eləməyək, özlər, şimdi sən haki eləmədin. Bu dəfə sən elə qovaram ki, izin burada qalmaq. Axı, neynəmişəm mən, öz qanunlarımı, hüquqlarımı qoruyuram. Neynəmişəm axı, mən qoruyasın. Neynəmişəm mən qoruyasın. Mən hər sözümün, hər kəlməmin dalında dayanıram. Mənim qorxacağım bir şeyim yoxdur, dayım yoxdur, pulu tanışım yoxdur, başımda ağlım var. Və sonra gecə yatmamışam, imtahana gəlmişəm, pul istəyiblər, verməmişəm, kəsiblər. Düzdür, uşaqlar yazıblar ki, bizdən pul istəmiblər. Onlar qorxublar ki, dövlət imtahanını verə bilməyəcəklər ona görə. Mənim qorxacağım bir şeyim yoxdur, bu şeyin axırı yoxdur.